Salam. Daha öncə də bu müəllifin bir kitabı haqqında danışmışdım. Söhbət Larisa Surkovadan gedir. Onun Uşağınız 3 yaşından 7 yaşına dək intensiv tərbiyə kitabı haqqında məlumat verəcəm. Daha öncə isə 8 yaşından 13 yaşına dək olan kitabı haqqında danışmışdım. Kitabı çox bəyəndim, çox sevdim bu kitabı. Nəyə görə? Çünki bu kitab belə günümüzün valideynləri üçün yazılıb. Belə cib kitabı formatındadır, əl ölçüsündə. Həmçinin kiçik həcmlidir. Çox insanı yormur, uzun elmi söhbətlər yoxdur. 140 səhifədir. Qısa başlıqlar, hər başlıq haqqında bir səhifə, bir səhifə yarımlıq əsas məsələlərdir. Yəni çox vaxtı olmayan, kitab oxumağa vaxt ayıra bilməyən insanlar üçün əla vəsaitdir deyə düşünürəm. Ağıllı uşaq böyütmək istəyənlər bu kitabı oxusun yazıb üzərində və müəllif bu kitab yazarkən onun 4 uşağı olub. Həm alimdir, həm 4 uşaq anasıdır. Yəni praktik və elmi biliklərini sanki bizimlə bölüşür. Buradan bir neçə işarə elədiyim hissə var ki, o hissəni istəyirdim sizlə bölüşüm. Çünki bəziləri bəlkə də heç bu kitabı da oxuya bilməyəcəklər. Ən azından bu videonu oxuyaraq müəyyən qədər məlumatlı olmaq istəyirdim. Dərs üstündə münasibətləri korlamayın. Bundan nə o xeyir görər, nə də siz. Əvəzində bir-birinizi anlamadığınızdan aranızda ciddi bir divar hörmüş olacaqsınız. Övladınızı sevin, ona kitab oxuyun və ona zaman ayırın. Daha sonra deyir ki, müəllif, qızınıza sevginizi göstərin. Sevgiyə layiq olduğunu daima sübuta yetirmək şəxsiyyəti məhvə sürükləyir. Qızınızın məziyyətlərini həmişə nəzərə çarpdırın. Onun gözəl olduğunu söyləyin. Qüsurlarını ələ salmayın. Axı bütün bunlar onun üzünün və bədəninin təkrarsız cizgiləridir. Deyilənlər xüsusilə də ataya aiddir. Axı o, qızı üçün həyatın ilk və ən əsas kişisidir. Məhz buna görə də qızın ata ilə uşaqlıqda münasibətlərinin necə qurulması, onun gələcəkdə əks cinsin nümayəndəsi ilə qurulduğu münasibətlərə birbaşa təsir göstərir. Ehtiyac duyulanda səsinizi qaldırmayın, əksinə azaldın. Bu, qulaq asmağa zəmin yaradacaq. Şiddətlə tövsiyə edirəm, qışqırmağı deyil, pıçıldamağı sınaqdan keçirin. İnanın ki, zamanında hələ Vygotskinin qeyd etdiyi kimi metod əladan da əladır. Etdiyin hərəkət məni çox hissləndirir. Axı mən səni çox sevirəm və münaqişə istəmirəm. Daha sonra deyir ki, yeri gəlmişkən mən belə hesab edirəm ki, məktəb tualetdən başlayır. Yaxşı direktor mütləq bu yerin nəzarətdə saxlanmasına çalışmalıdır. Burada tualet məktəb seçimindən danışır. Tualet təmiz olacaq, oradan siqaret qoxusu gəlməyəcək və krandan hökmən qaynar su gələcək. Bu təəssüf ki, günümüzdə biraz çətin tapılan məsələdir. Amma çox önəmli və həssas mövzudur. Unutmayın ki, sizin ümidləriniz sizin problemlərinizdir. Probleminizi də özünüz çözün. Uşaqları valideynlərin öz istədiyi yerə yönləndirməsindən gedir bu söhbət. Böyüklər isə öz problemlərini övladlarına ötürməklə deyil, başqa cür həll etməlidirlər. Qiymət heç nədir? Bilik hər şeydir. İstəyirsiniz 200 dənə 2 yazın. Amma əgər mən uşağın biliyini yoxlayıb hər şeyin qaydasında olduğunu görürəmsə, ona əhsən. Hazırda mövcud olan tapşırıqlar uşaqlarla valideynlər arasındakı münasibəti korlayır və bu pisdir. Görəsən, əla qiymətlərlə dolu dəftərlər uşağın psixikasından bu qədər mi vacibdir? Təəssüf olsun ki, hələ də valideynlər övladlarının yaxşı qiymət almağını istəyirlər. Onları bəzən qiymətə görə tənqid edirlər. Hətta təhqir edənlər, zor işlədənlər də var. Amma bu nə qədər doğrudur? Yəni 100% doğru deyil təbii ki. Bunun fərqinə varmaq, nə qədər üzücü olsa da bu haqda danışmaq, təəssüf ki, bəzən biz bunun fərqinə varmırıq. Bunu və çox vaxt heç uşağa görə yox, özümüzə görə deyirik. Özünə sığışdırmırıq ki, ayıbdır müəllimədən. Yəni falan kəsin uşağı necə aşağı qiymət ala bilər? Yəni bu kimdir də? İlk gündən başlayaraq uşaqla birgə dərs etməyə çalışmayın. Əvvəl bu sizə qəribə gələcək, sonra yorulub əsəbləşəcəksiniz. Uşaq isə zamanla anasının onun yerinə dərs etməsini öyrəşəcək. Uşaq tapşırıqları özü oxumalı və onu dərk etməlidir. Valideynlər hər şeyi izah etməyi və çeynəyib uşağın ağzına qoymağı xoşlayırlar. Bu, dərs prosesində çox ziyandır. Uşaq yazılanların mənasını xeyli sonra anlamağa başlayır. Mən bunu biraz gec başa düşdüm. Gec öyrəndim. Əvvəl Məhəmməd Əminlə birlikdə işləyirik dərsləri. Sonra gördüm ki, onda bir rahatlıq yaranıb. Yəni mən ta ki oxuyuram tapşırığı, məğzini izah edirəm, nə dediyini daha rahat hala salıram. Uşaq tez cavabını tapır.
Amma əslində uşaq özü oxumalıdır, özü dərk eləməlidir. Təbii ki, onu gəlib sənə soruşmalıdır, məsələn, başına dayanmamalısan. Biz müstəqilliyi aşılamaq lazımdır. Mühüm bir həqiqətini unutmaq lazımdır. Bu sözü çox sevdim. Ata ilə ana deyil, ər ilə arvad boşanır. Yəni, ailədə təbii ki, bu da boşanmaq haqqında da var. Boşanmaq dünyanın sonu deyil, ola bilər, hər bir ailənin başına gələ bilər. Amma bu zaman bu uşağı çox da zərbə altında qoymamalıdır. Yəni, davadalaşla, qırğınla ayrılmağa ehtiyac yoxdur. Ata-ananı, anatanı təhqir eləməməli, uşağın yanında ata-ananı, anatanı gözdən salmamalı, ər-arvad kimi boşanıblar, birlikdə yaşaya bilmirlər, özləri bilərlər, amma bu uşağı maraqlandırmamalı, uşaq ata və anadan məhrum qalmamalıdır. Belə, çox maraqlı və faydalı kitab hesab edirəm. Qiymət də münasibdir, 5 manat 90 qəpikdir, 140 səhifədir, kiçik ölçülü, rahatlıqla oxuya biləcəyiniz və evinizdə olması gərəkən bir kitab deyə düşünürəm. Hələlik növbət kitablarda, növbət videolarda görüşmək ümidi ilə.